Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Abşeron rayonunun Ceyranbatan qəsəbəsində yerləşən Ceyranbatan su anbarının yaxınlığında yanğın baş verdi. Yanğının söndürülməsi üçün dərhal əraziyə Nazirliyin müvafiq qüvvələri, o cümlədən aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olundu. Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonunun Ceyranbatan qəsəbəsində yerləşən Ceyranbatan su anbarının yaxınlığında quru ot və kol-kos yanması barədə məlumat daxil olub. Məlumatda bildirilib ki, yanğının söndürülməsi üçün dərhal əraziyə Nazirliyin müvafiq qüvvələri, o cümlədən aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olunub. Habelə Nazirliyin digər aidiyyatı vəzifəli şəxsləri ərazidədilər. Yanğının söndürülməsi istiqamətində isə tədbirlər davam etdirilir. Bugün Ağstafa rayon polis şöbəsinin rəhbər heyəti tutduqları vəzifələrdən azad edildilər. Ağstafa rayon polis şöbəsinin əməliyyat üzrə rəis müavini İlham Kərimov, xidmət üzrə rəis müavini Cabir Ələsgərov, şöbənin post patrul xidməti üzrə komandiri Qabil Ələsgərov, baş müstəntiqi Rəşad Məhərrəmov və Köçvəlili polis bölməsinin rəisi Vüqar Məmmədli işdən çıxarıldı. Qeyd edək ki, bir müddət əvvəl Ağstafa rayon polis şöbəsinin rəisi Səvər Aslanov tutduğu vəzifədən azad olunub. Xatırladaq ki, 2019-cu ilin dekabr ayında Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat nəticəsində Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev də həbs edilib. Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstək Fondunun keçmiş rəhbərliyi dövlətə vurduğu ziyanın 100 min manatını ödədi. Hesablama Palatası Prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstək Fondunda apardığı yoxlamaların nəticəsi olaraq Baş Prokurorluğa 400 səhifəlik hesabat təqdim etdi. Məlumata görə kütləvi informasiya vasitələrinə Dövlət Dəstək Fondunun keçmiş rəhbərliyi yol verdiyi nöqsanlar hesabına dövlətə vurduğu ziyanın 100 min manatını artıq ödəyib. Xatırladaq ki, Prezident İlham Əliyevin bu il aprelin 4-də imzaladığı sərəncamla Vüqar Səfərli kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstək Fondunun icraçı direktoru vəzifəsindən azad edilib və onun yerinə Əhməd İsmailov təyin edilib. Bundan sonra hesablama palatası qurumda yoxlamalara başlayıb. Yoxlamalar nəticəsində vəzifəli şəxslərin dövlət satın almaları haqqında qanunvericiliyin tələblərinə əməl etməməsi, vəsaitlərin təyinatı üzrə istifadə edilməməsi, tikintin norma və qaydalarının pozulması, kütləvi informasiya vasitələrinə yardımların qanunvericiliyin tələblərinin pozulması ilə verilməsi və digər hallar üzrə nöqsanlar aşkar edilib. Və bununla bağlı materialların hesablama palatası haqqında qanununun 26.2-ci maddəsinə əsasən Baş Prokurorluğa göndərilməsi qərarı alınıb. Bir neçə gün əvvəl Bakı Nəqliyyat Agentliyi tərəfindən edilən açıqlamada avtobuslarda sərinləndirmə sistemlərinin koronavirusun daha çox yayılmasının qarşısını alma məqsədi ilə işə salınmaması barədə məlumat verilsə də, bu gün sərinləndirmə sistemlərinin işə salınacağı bildirildi. Nazirlər Kabineti yanında operativ qərargahın tibb bölməsi təbiblə aparılan müzakirələrin nəticəsi olaraq avtobuslarda sərinləndirmə sistemlərinin işə salınmasına qərar verib. Sərinləndirmə sistemlərinin işlədilməsi mütəxəssislərin tövsiyə etdiyi qaydalar nəzərə alınmaqla həyata keçiriləcək. Bakı Nəqliyyat Agentliyindən verilən məlumatda daşıyıcı şirkətlərə də müvafiq tapşırıqlar verildiyi və mərhələ ilə sərinləndirmə sistemlərinin işə salınmasının təmin olunacağı bildirilib. Qeyd edək ki, bir neçə gün əvvəl isə Bakı Nəqliyyat
agentliyindən verilən məlumatda avtobuslarda sərinləndirmə sistemlərinin işə salınmaması barədə məlumat yayılmışdı. Səbəbi isə koronavirusun daha çox yayılması ilə izah edilmişdi. Bakı şəhər əhalisinin 50%-nin virusa yoluxduğu bir zamanda birdən-birə belə bir qərarın verilməsinə nə səbəb oldu? Bundan başqa millət vəkili Aqil Abbas da Milli Məclisdə vətəndaşların rayonlara sərbəst gediş-gəlişinin təşkil edilməsi üçün məsələ qaldıracağını bildirdi. Amma bu məsələnin Milli Məclisdə qaldırılmasının düzgün bir qərar olmayacağı barəsində Professor Adil Qeybulla kanalımızın canlı yayımında bildirmişdi. Adil Qeybulla həmçinin bu qərarın əhalinin daha çox hissəsinin virusa yoluxmasına, müxtəlif şəhər və rayonlarda yox, bütün ölkə ərazisində genişlənməsinə səbəb ola biləcəyini vurğulamışdı. Bugün Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Amerika Birləşmiş Ştatlarının New York şəhərindən 217 ölkə vətəndaşı charter reysi ilə Azərbaycana gətirildi. Bugün Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Amerika Birləşmiş Ştatlarının New York şəhərindən 217 nəfər ölkə vətəndaşını charter reysi ilə Azərbaycana gətirdi. Azaldan verilən məlumatda müəyyən edilmiş prosedura əsasən söz gedən reysin sərnişinlərinin karantinaya yerləşdirildikləri bildirildi. Həmçinin həmvətənlərimizin qaytarılması üzrə charter reyslərini Nazirlər Kabineti yanında operativ qərargahın müəyyən etdiyi plana əsasən yerinə yetirildiyi qeyd edildi. Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil Yolunun 20 yanvar masazır dairələri arasında yerləşən hissəsində hər iki istiqamət üzrə aparılan genişləndirmə və yenidən qurma işləri çərçivəsində avtonəqliyyat vasitələrinin hərəkəti hissə məhdudlaşdırılacaq. Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil Yolunun 20 yanvar masazır dairələri arasında yerləşən hissəsində hər iki istiqamət üzrə aparılan genişləndirmə və yenidən qurma işləri çərçivəsində hazırda masazır dairəsində və dairəyə giriş-çıxış yollarında asfalt beton örtüyünün yenilənməsi işləri həyata keçirilir. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumatda aparılan təmir tikinti işləri çərçivəsində avtonəqliyyat vasitələrinin hərəkətinin hissə məhdudlaşdırılacağı bildirilir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.